Rububiyyət tövhidi dedikdə, rububiyyət yəni Rab sözündəndir, Rəbb. Bəli. Rububiyyət tövhidi Rəbb sözündən götürülüb. Yəni Rəbbi də mənası nədir? Bir mənası ağa, sahib və həmçində idarə edən. Yəni Allah Taala'nın yəni insanın yəni rububiyyət tövhidi odur ki, bir insanın etiqad etməsidir ki, Allah Taala tək yaradan, yalnız o yaradıb hər şeyi. Allah Taala ruzi verən yalnız Allahdır. Allah Taala insanları dirildir. Allah Taaladır öldürən və bütün kainatı idarə edən Allahdır. Yəni hər şey Allahın izni ilə baş verir. Yəni rububiyyət tövhidi budur. Və ümumiyyətlə Allah Taala yəni Quran-Kərimdə çoxdur buna dəlillər. Dəlillərdən biri də Bəqərə surəsində Allah Taala deyir ki: "Ya eyyuhan-nasu u'budu rabbakumul-lezî xalaqakum vellezîne min qablikum la'allakum tettaqun." Ey insanlar, sizi və sizdən əvvəlkiləri yaradan demək Rəbbinizə ibadət edin. Hansı ki, sizin üçün yer üzünü demək döşədi. Və bir şey qeyd etmək istəyərdim. Demək, bir şey qeyd etmək istərdim ki, yəni bu növ tövhidin bu növünü, yəni Allahı tək yaradan olması, Allahın demək insanlara ruzi verən, dirildən, şəfa verən və s. tək Allahın olması. Yəni bu növ tövhidi hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dövründə yaşayan müşriklər belə etiraf edirdilər, qəbul edirdilər. Yəni tövhidin bu növünü hamı qəbul edir. Hamı qəbul edir. Bunu inkar edən demək olar ki, yoxdur. Çünki niyə görə? Bu növ ateistlərdən başqa. Ateistlər də əslində ateistlər də öz qəlblərinin dərinliklərində buna iman gətirirlər. Sadəcə inatkarlıqdan verirlər. İnatkarlıqdan edirlər. Və bu növ tövhidin bu növünü inkar edənlər yalnız inatkarlıqdan edirlər. Niyə görə? Çünki Allah Taala insanın fitrətinə bu növ tövhidi artıq yerləşdirmişdir. Yəni hər bir insanın fitrətində var ki, Allah yaradıb. Və bu növ tövhidi iman gətirmək, yalnız bu növ tövhidə iman gətirməklə insan İslam'a daxil olmur. Yəni kifayət etmir. Dedi ki, uca Allah Quran-Kərimdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dövründə yaşayan müşriklərdən bəhs edir. Deyir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni onlara de, müşriklərə. Əgər bilirsinizsə, deyin görün, yer və onun üstündə olanlar kimindir? Müşriklərə. Onlar deyir ki, onlar Allahındır deyəcəklər. Yəni bu ayətlər onu göstərir ki, onlar Allahın göyləri və yer yaratmasını Allahın yaradan olduğu, yəni tək yaradan olmasını, tək ruzi verən olmasını bunlar qəbul edirlər onu. Yəni dövrümüzdə də hətta xristianlar və yəhudilər, yəni digər din məhsulları hamısı buna iman gətirirlər. Sadəcə nədir? Allaha şərik qoşaraq iman gətirirlər. Və sonra ayənin ardında nə buyurur? Allah buyurur ki, onlar Allahdır deyəcəklər. De, bəs düşünün, ibrət almırsınız. Növbəti ayədə de, 7 göyün Rəbbi və əzəmətli ərşin Rəbbi kimdir? Onlar Allahdır deyəcəklər. De, bəs qorxmursunuz.